Hazırda Kiyev vilayətində hərbi əməliyyatlar aparılmır. Bu ilk növbədə bizim silahlı qüvvələrimizin sayəsində olub. Bu sözləri Kiyevin hərbi administrasiyasının rəhbəri Aleksey Kuleba Baku TV-nin Şərqi Avropa Bürosuna müsahibəsində deyib. Kiyev rəsmisi ölkədəki vəziyyətdən danışıb. Na rastoyani 200 kilometrov u nas nahoyitsya granitsa i gorod Kiyev. Belarusla sərhəddən 200 kilometr məsafədə Kiyev şəhərinin özü yerləşir. Məhz Kiyev vilayəti 2022-ci ilin fevral-mart aylarında Rusiya ordusunun keçə bilmədiyi forposta çevrilib. Nəticədə onlar Kiyev şəhərinə daxil ola bilmədilər. Bu il aprelin 2-sində Rusiya hərbi birləşmələri Kiyev vilayətindən geri çəkilsə də, biz düşmənin istənilən an geri dönə biləcəyini hazırlaşırıq. Bizim Belarusla ümumi sərhəddimiz var. Odur ki, başa düşürük ki, Rusiya birinci dəfə olduğu kimi ikinci dəfə də Belarusla sərhəddən istifadə edə bilər. Buna görə də əsas vəzifəmiz buna hazır olmaqdır. Doğrudur, hazırda Kiyev vilayətində hərbi əməliyyatlar aparılmır. Bu ilk növbədə bizim silahlı qüvvələrimizin sayəsində olub. Digər tərəfdən insanlar rahatlaşmamalı. Günün 24 saatı müharibənin heç yerə getmədiyini yadda saxlamalıdırlar. Расслабляться, и мы должны каждый день помнить 24 часа в сутки о том, что война никуда не ушла. Ukrayna Təhlükəsizlik Xidmətlərinin, digər güc xidmətlərinin, həmçinin hərbçilərin fəaliyyətinə gəlincə isə Ukrayna məhkəməsi belə insanlarla bağlı müvafiq qərarlar verəcək. Ehtimal edilən hücumun nə vaxt həyata keçiriləcəyinə gəlincə isə bizim hazırda Rusiyaya hücumla bağlı heç bir planımız yoxdur. Amma bizə qarşı hücuma hər an hazır olmalıyıq. Buna görə də möhkəmləndirmə və müdafiə ilə bağlı digər işlər təxirə salınmaz şəkildə həyata keçirilir. Çünki hər an bizə təhlükə yarana bilər. Bu diversantların sayı barədə suala şərh verə bilmərəm. Amma mütəmadi olaraq kütləvi informasiya vasitələrində Rusiya Federasiyası ilə əməkdaşlıqda şübhəli bilinən belə qrupların saxlanması ilə bağlı xəbərlər yayılıb. Odur ki, bu xəbərlərə istinadən söyləyə bilərik ki, Kiyev vilayətində də təhdidlər davam edir. Rəsmi məlumatlara əsasən Kiyev vilayətində 30 mindən çox Rusiyalı əskər, minlərlə hərbi texnika var idi. Təbii ki, bunun qarşısını almaq üçün müvafiq gücə və saitə malik olmaq lazım idi. Amma o vaxt Kiyev vilayətinin şimalında bu yox idi, deyə Kuleba vəziyyəti analiz edib. 1333 человека гражданских это те, которые на сегодняшний день у нас официально. Rəsmi olaraq Rusiya təcavüzü nəticəsində Kiyev vilayətində 1333 mülki vətəndaş ölüb, 700-dən çox mülki şəxs güllələnib. Bütün bunlar sənədləşdirilib. Bu faktlar Ukrayna xalqına qarşı cinayətlərin sübut edilməsi ilə bağlı məhkəmə iddialarında istifadə olunacaq. Bundan əlavə Rusiya təcavüzü nəticəsində təkcə Kiyev vilayətində 38 uşaq həyatını itirib. İnfrastruktura və digər obyektlərə gəlincə 26 mindən çox müxtəlif obyektə müxtəlif dərəcələrdə zərər dəyib. Məsələn, 161 çox mənzilli bina tamamilə məhv edilib. Bundan əlavə 5000 ev tamamilə dağıdılıb. 5000 şəxsi domov uniçtojeni polnostyu. Administrasiya rəhbəri Kiyev vilayətindəki təhsil məsələsinə də toxunub. Qeyd edim ki, qarşımızda prioritet məsələlər dayanır. Məsələn, sentyabrın 1-də uşaqlar məktəbə getməlidirlər. Bundan əlavə istilik sistemlərinin işə düşəcəyi və oktyabr ayına hazırlaşmalıyıq. Bugün diqqət yetirdiyimiz əsas istiqamətlər bunlardır. Ümumiyyətlə, Kiyev vilayətinin ərazisinin yarıdan çoxunda hərbi əməliyyatlar həyata keçirilib. Vilayətdəki 69 ərazi icmasından 42-sində dağıntılar var. Bərpa etmə işlərinə gəlincə, bizim bununla bağlı fəaliyyət planımız var. O bildirib ki, iyulun 1-nədək Kiyevin bütün yaşayış məntəqələrinin minalardan təmizlənməsi planlaşdırılır. 270 yaşayış məntəqəsində minalar var idi. Elektrik, su, qaz xətlərinin, həmçinin rabitə əlaqələrinin bərpası ilə da məşğul oluruq. Bu işləri həyata keçirən qrup var. Əlbəttə, bununla bağlı böyük işlər həyata keçirilir. Məsələn, Kiyev vilayətinin böyük şəhərlərində İrpin, Buça, Qastomel, Borodyankada bərpa edilə biləcək hər şeyin təxminən 90%-ni bərpa etmişik. Təəssüf ki, bu şəhərlərdə dağıntılar çoxdur. Məsələn, İrpinin 50%-i, Borodyankanın 70%-i dağıdılıb. Biz yalnız yaşayış fondunun sayəsində bərpa etmə işlərini həyata keçirə bilirik. Növbəti mərhələ isə binaların təmir edilməsidir. Bu proses bu gün də davam edir. Bununla bağlı hökumətin proqramı var. Bu məqsədlə 400 milyon qrivna maliyyə vəsaiti ayrılıb. Lakin bu maliyyə vəsaitləri Rusiya hərbi təcavüzünün nəticələrini tamamilə aradan qaldırmağa kifayət etmir. Buna görə də beynəlxalq təşkilatlar, fondlar, yerli sahibkarlarla işləyirik. Onlar sosial infrastrukturların bərpasında bizə yardım göstərirlər. Pomagayut nam vastanavlivat obyekty sosialnoy infrastrukturu.